Sosial şəbəkələrdə əxlaq normaları ilə bir araya sığmayan informasiyaların yayımına qarşı polis əməkdaşlarının profilaktik tədbirləri davam edir və Lentazın məlumatına görə TikTok platformasında qeyd edilən qanunsuz əməllərə yol verən Velizar Official adlı səhifəni idarə edən Salman Məmmədov neçə gün həbsdə qalacağı məlum olub. Velizar məhkəmənin qərarı ilə 30 gün müddətinə həbs edilib. Bu şəxsin pərəstişkarı olan bığlı əmilər, dayılar dırnaqarası, evdar qadınlar dırnaqarası bir 30 gün gözləyin. Bir də bu evdar qadınlar deyir ki, o həmin dırnaqarası evdar qadınlar deyir üzümüzü, yox, bizim kefimizi açırdı, nəmlə. Kefini açdırmağa adam tapırsanmı, adam qəhətli başına. Yəni, sənin kefin o qədər belə dərindədirmi ki, bunu ancaq Velizar aça bilər bir kefi. Mən olur. Yəni, biraz çətin işdir, zülüm işdir. Allah köməyiniz olsun. Amma hazırlaşın, daha doğrusu hazırlayın nə idi? 29 gündən sonra gələcək kefinizi açmağa yenə də. Çünki zaten onsuz da hər şey məlumdur da yəni.